İlham Sabiroğlu Qurbanov 1970-ci il martın 18-də Füzuli rayonunda anadan olub. Orta təhsili var, subaydır. 1992-ci il dekabrın 10-da müharibəyə yollanıb. 25 gün sonra 1993-cü il yanvarın 4-də əsir düşüb. Düz 2 il 11 aydan sonra 1995-ci il dekabrın 7-sində əsirlikdən azad olunub. Vətənə xəyanətdə günahlandırılıb. İlham Qurbanov 1996-cı il iyunun 10-da ən ağır cəzaya, ölüm hökmünə məhkum edilmişdi. Azərbaycanda ölüm hökmü 1998-ci il fevralın 10-da ləğv olundu. O vaxta qədər ölüm hökmünə məhkum edilmiş, lakin cəzaları icra olunmamış məhkumlara ömürlük həbs verildi. Onlardan biri də İlham Qurbanov idi. İlham 3 ilə yaxın əsirlikdə olub. O əsirlikdə olduğu yerləri və baş verən hadisələri yada salıb, bu haqda ətraflı danışdı. 3 günlük bizə icazə verilirdi evə getmək üçün. Evdə olduğum bir gün idi, evdə idim, eşitdim ki, ermənilər hücum edir. Gəldim, özüm oradan, valinin yolu ola, gəldim, girdim döyüş bölgəsinə. Orada da axıracan vuruşmuşam, axırıncı patronacan. Sonra Qıratın mərmisi məndən biraz kənarda düşüb partladı. Məni qaldırdı, vurdu aşağı. Mən orada şum itirdim. Yerdə neçə dəqiqə, neçə saat qaldığımı bilmirəm. Bir onu gördüm ki, məni avtomatdan kimsə sirkələyir. Gördüm, səs eşitmirəm. Böyrümün tanklar da gelir, səs eşitmirəm. Qulaqlarım da tutulmuşdu. Sonra qulaqlarıma vurdum, elədim, ayıldım, gördüm, bu ermənilərdir. Mənə əsir götürdüm. Mənim əsir düşməndə bir oldu. Bizə ən əvvəl aparmışdılar Martuninin şəhər eləmirəmsə, Xunuşnaq kəndi deyirdilər. Xunuşnaq kəndinə. Oradan da sonra apardılar, gətirdilər bizi Martuni KBC-sinə. Martuni KBC-sindən də bizi apardılar ki, Qırmızı Basara. Həmin vaxtlar Qırmızı Xaç təşkilatının vasitəçiliyi ilə əsirlikdə olan ermənilərlə əsirlikdə olan azərbaycanlılar dəyişdirilirdi. Dəyişdirilən azərbaycanlı əsirlər əvvəlcə sevinsələr də çox vaxt elə bilirdilər ki, onları azad eləməyə yox, öldürməyə aparırlar. İlk dəfə orada Krasnokres bir qız idi. Öz komandasına gəldilər, biz orada ilk dəfə bizi gördülər. Bizə o ermənilər bəlkə də tapşırmışlar ki, heç bir şikayətiniz olmaz. Və göz qaşla işarə elədik qıza. Bunlar deyir ki, biraz aral durur. Əvvəlcə razı olmadılar, sonra komanda üçün əmrini çıxardığında ki, əmr var, cəza verilibdi, çəkildilər. Bizi bastırmaq üçün öz əlimizlə qəbir də qazdırmışdılar. Onun da qəbir olmağını yalandan bizə dedilər, bura transformator qoyulacaq. Onun da qəbir olmağını, mən nazorun biri durdu üstümüzdə, o bilər gedir, 3 nəfər etdilər. Ondan soruşdum ki, burada deyirlər stop olacaq, deyir yox stop olacaq. Belə bir sözündən öyrəndik ki, bura qəbirdir. Ondan sonra bildik, hələ bunu mən də dediyimə görə ki, bura bizim üçün magiladır. İncitdilər, vurdular biraz da. Krasnokresdə dedi, o qızı ki, mən çalışacağım, sizi buradan xilas edir. Elə bir ki, 2-3 günə bizi aparıb kəsməliydilər. Bu günlərim, gördü ki, uğaz maşınlar var, hepsi qorup olmuşlar, sovetin maşınından. Ondan bir nəfər gəldi, töküldü, amma onlardı, şey paltarında. Vayəndə paltarlarda gəldi, töküldülər, başladılar, nə danışdılar, nə danışmadılarsa, bunlar söhüş söydülər, bir-birinə havaya güllə attılar, elədilər. Biz də durduq, yəni ayaq üstə dura bilmirdik, o vəziyyətdə idi, bizi ahətdən aç saxladılar. Durduq bir-birimizdən, dedik, heç kim bizə bunu deməyəcək, bir-birimizə qabaqcadan Allahdan rəhmət dilədik. Kəlmə-i şəhadətimizi dedik, Allah sağa rəhmət eləsin, o da mənə dedi ki, Allah sağa, bir-birimizə 4 nəfər. Beləsə, sən demə, onlar həmən Krasnokres göndəribdi. Onlar gəlib bizi oradan aparmağa, oradan bizi apardılar birbaşa Stepanakertin EVS türməsinə. Həmin vaxtlar Qırmızı Xaçın əsirlər üçün gətirdiyi humanitar yardımı ermənilər özlərinə götürürdü. Bu haqda həmin təşkilatın əməkdaşlarına xəbər verən əsirləri ermənilər vəhşicəsinə döyüb onlara ağır işgəncələr verirdi.
İlhamın əsirlik həyatının bir hissəsi Şuşa türməsində keçib. Bizim bayi kimi türmədi, ancaq bir dənə korpusdur, 3 mərtəbə. Orada bizim ikinci korpusda rəisin otağının yanında, elə bir şey, rəisin otağında, tıfarın özündə rəis bizə gələdi. Həmən rəis də Gəncədə, bilmirəm, hansısa türmənin rəisi olub, işləyirdi. Çox yaxşı adam idi, o bizə yaxşı baxdı. Adam üstündə Allah var, gərək düzünü danışasın. Qoymadı bizi döyməyə, incitməyə. Orada bizi gəlb döymək istəyirdilər. Biz bilmərəm, mən təxmini orada nə qədər qaldıq, amma bir neçə ay qaldıq, çox qalmadı. Oradan sonra biz apardı Şuşa türməsinə, oradan da ki, gecə gündüz ancaq fiziki iş. Belə çox böyük qüvvə də yox idi ya orada. Ən çox olmuşuq Şuşa türməsində 21 nəfər, 25 nəfər, ən çox. Çünki Şuşa türməsinə gəlirdi, oradan paylaşdırırdılar şeyə. Elə bir ki, onların kazarmaları olurdu, evlərdə qalır. O kazarmalarda saxlayırdılar, batalyonlarda saxlayırdılar uşaqlardan, işçi qüvvəsi kimi. Gecə gündüzdə işlədirdilər. Verdiləri də, məsələn, səhər-səhər verdi bizə belə nazik kuşaq çörək. Kuruşkada da maleronla əyri-əyri kuruşkalar idi. Yarım kuruşkada su. Burada bizə başqa bir krasın kresi gəldi. Onun adı Markı idi. Ondan bütün əsirlərin o qədər zəhləsi gedirdi ki, o açıqı vururduğuna görə biz ona açıq arif deyirdik. Mark satdırmırdır. Yəni, nəyə görə də zəhləmiz gedirdi? Çünki bizə gələn, əsirlərə gələn paltarlardır, produqlardır. Gətirirdi maşınla, öz əlimizlə. Boşaltdırırdı sklada, türmənin sqladına. O türmənin sqladına da ermənilər də bizə deyir ki, görüşürüz. Bax, o bilir ki, biz onu sizə verməyəcəyik. Şəxsən mənim özüm elə vaxtım olub ki, ayağıma o sarı kağızlar var. Sarı kağızlardan dolamışam. Üstündən də salıvan çəkib, məftillə vurub, gedib dizəcəm Şuşanın meşəsində odun kəsmişik. Uşaqlar da vardı. Bunlar da ayaqqabıları altı gedirdi. Ayaqqabıları məftillə belə vururdular. O sarı balaca almirin məftillərini tapırıq. Çünki biz tezdən 4-ün yarısından ya 5-in ya 5-ə işləmişdən bizə Turquzurda iş yapmağa imkanımız olmadı. O vaxtdan güvar ki, biz axşam yatmışıq, ancaq axşam da elə gəlib kamerada döyürdülər. Döymələr də trivolnik idi, palmatur idi. Gör, biz elə bir vəziyyətə gəlmişdik, kim var məlum? Bizi dubunka ilə vuranda, sonra bunlar gedəndən sonra özümüzü belə sürtələyə-sürtələyə deyik ki, mən dubunka ilə vurmuşdur. Güvar ki, bu hörmətdir. Yəni trivolnik də elə bir şeydir ki, çətin əylən bir şeydir. Palmatur yana əylər, trivolnik. Allaha and olsun. Trigonikdə əyilirdi bizim bölümündə. 95-ci ilin dekabr ayının 7-si gəldik 10 nəfər uşaqlarının birində bizi Ağdamdan gətirdilər erməni əsirinə dəyişdilər. Və oradan da gətirdilər bizi həmin bu Qobustan türməsinə. İlhamla ilk görüşüm ölüm kamerasında olub. Ona ölüm hökmü veriləndən bir neçə gün sonra. Həmin vaxt İlham Qurbanov haqqında Hökm Qətidə adlı sənətli film də hazırlamışdıq. Qurbanov İlham Sabiroğlu Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 57-ci maddəsinin 1-ci hissəsi ilə 105-ci maddəsi ilə 113-cü maddəsinin 2-ci hissəsi ilə 260-cı maddəsinin B bəndi ilə təqsirli bilinib və bu qanunların əsasında aşağıdakı müddətlərə azadlıqdan məhrum edilsin. 105-ci maddəsi ilə 2 il, 113-cü maddəsinin 2-ci hissəsi ilə 7 il, 260-cı maddəsinin B bəndi ilə 8 il, 57-ci maddəsinin 1-ci hissəsi ilə əmlaki müsadirə olunmaqla ölüm cəzası. Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 38-ci maddəsinə əsasən az ciddi cəzanı daha ciddi cəza ilə əhatə etmək yolu ilə Qurbanov İlham Sabir oğluna qəti əmlaki müsadirə olunmaqla ölüm cəzası təyin edilsin. Hökm qətidir, ondan qasas şikayəti və protesti verə bilməz. Thank you.
Dünəndən sonra gecə yuxu görməmisən? Yox. Hiç yetmişəm ki, yuxu da görməmisən. Sən bilən ölüm hökmü oxunandan sonra ölüm hiss edə bilmirsən? Ölüm hökmü oxunmamışdan əvvəl arası fikirləşirdim ki, yəqin ki, 6-7 il iş verərlər. Patron 10 il iş verərlər. Axırda bax, belə ölüm cəzası alınca, belə adi bütün çətinliklərə dözən əsir olaydın. Özün demişsən, o 66 nəfərin içində olaydın da. Yəni bu başçı səni seçəndə bir fikirləşmədin ki, bunun sonrası da var. Mən fikirləşdim, niyə fikirləşmədim ki? Demək ki, aynən Mantrifkanın döyüb boynuna qoyandan sonra mən neyini bilərim ki? Yox da döyə səni onlar başçı eləmək bu ilham düzün danışaqdır. Danışaqdır, düzün. Onu görür, uşaqlar da var. Öyülür özgəzdən. Yaxşı, başqalarını döyə eləyə bilmədilər, səni elədilər də, hə? Xeyr, onu görür ki, başqalarına deyəndə başqalar razılıq verirdi. Başqaları razılıq verirdi, dayı səni döyə niyə baş eləmək istəyirdi? Onu görür ki, onlar deyirdi, bizim dediyimiz olmalı. Sən kimsən ki, sən narastırlayırsan, istəşə olmalıdır. Və sən demə görmüşlər ki, sən başçı olasın? Hə? Ona görə ki, orada tümmədə onun köhnə adam mənim. Nə fərqi var, köhnə oldu, tez oldu? Fərqi ondadır ki, tümmənin bütün işləri, kameranın, ermənilərin bizim üstümüzə qoyulub qanunu gərək hər kameraya girənə mən danışadım ki, ermənilərin belə bizə qoyulub qanunu var, bu qanunla getməliyik bizə. İlhamın həbsindən xeyli vaxt keçib. Bu müddətdə olanları bir daha yada salıb, həmin hadisələrə yenidən qiymət vermək üçün onun kifayət qədər vaxtı olub. O söhbətə əsirlik tarixçəsinin lap əvvəlindən başladı. Baxmayaraq ki, həyatdan təcrid olunmuşuq, ancaq yenə də insanıq da hər bir şeydən azdan çoxdan xəbər tutulsan adama çox təsir edir. Əsasən də bir nətər deyərlər, layiq olmadığım bir şey üstündə əziyyət çəkəndə adama laf təsir edir. Demək olar ki, burada həyat təcrübəm demək olar ki, artıqdır. Artıq mən o 20 il bundan qabaq olan bir insan kimi düşünmürəm. Düşüncə tərzim, həyat tərzim biraz artıb. Artıq mənim 45 yaşım var. Həyatda nəyi azdan çoxdan götür qoy eləməyə başarıram. İlham məhkəmə vaxtı ona qarşı irəli sürülən bəzi ittihamlarla razılaşmır. O, əsirlərə işgəncə verdiyini və onlar arasında olan söz-söhbəti ermənilərə çatdırdığını da inkar eləyir. Dediyinə görə əsirlikdə aldığı xəsarətlərə görə indi də müalicə olunur. Mənim adıma qoyublar ki, güya ki, onlar mənə deyib, mən uşaqlara işgəncə vermişəm, zorakılıq eləmişəm. Heylə bir fiziki məhdud olan bir insanın hansı zorakılığa ona gücü çata bilərdi ki, mən o boyda zorakılıq edə biləm, bu bir. İkincisi, mənə ehtiyac var idi mi ki? Uşaqları döyməyə mənə ehtiyac var idi mi ki? Gəlin, baxın, mənim əsir düşməmişdən əvvəlki vəziyyətimə baxın. Top kimi adam idim, rezin kimi, belə nətər dedilər, yerin altından girib üstündən çıxırdım. Hər dəcəllikdən danışıram sizə. Amma indi baxın, mən gəldim, əsirlikdən gəldim, əsirliyin fəlakətləridir ki, mən 5 dəfə dalbadar üstümdə burada əməliyyat elətdirmişəm. Bir il belə mən 20 ildir mən hələ buradayam, 20 ildir mübariz müəllim, mən dərman yiyirəm. Dərmanlarla qidalanıram. Hələ mən mənəvi o insanın vicdanının partlamağı, sınmağından danışmıram. İlham Qurbanova qarşı qaldırılmış cinayət işinin istintaqında və məhkəmə prosesində yaxından iştirak eləmişdik. Bir faktı qeyd eləyim ki, ona qarşı ifadə verən, yəni onun əsirlikdə olduğu vaxt elədiyi yaramaz hərəkətlərdən danışan keçmiş əsirlərin sayı çox idi. Hərbi xidmətdə Əfqanistanda olmuşam. Xəstəxanada da bizi qoruyan o ermənilərdən, Əfqanistanda olanlar da var idi, özü Bakıdan idilər. Mənim buradan tanıyırdılar, Bakıdan. Hə. Onlarla mən söhbət eləyəndə, gəlib söhbət eləyirdilər mənlə. Mənə deyir ki, mən özüm qorxuram ondan. Deyirəm, sən niyə qorxursun?
Deyir ki, ben korkuram ki, bizim komandire diyer, Virej onlarda starşı gelirdi. Deyir, Virej'e diyer, Virej bizi gönderer, reisin eliyle gönderer polisiye. Deyir, bura ama sakit yerinde oturmuşum burada deyir, günde eve gelip geldi. Böyle farklı, o Ermeniler özleri mevun deyir. Hemen o Virej, bir gün geldi girdi benim yanıma, şimdi uşağların içinde, hərbəsirlərin içinde yaşlısı mən idim. Mənə deyir ki, qoca kaftar deyir, sən niyə gəlməsən bura deyir, Qarabağ istəyirsən deyirsən, torpaq istəyirsən, gedin bir lapatka torpaq gətirim, yeyin bunu. İlham da yanıb yanında, əlim də bura İlhamın içində deyir, görürsən, İlham deyir, döyüşmək istəməyir, yani, keçib biz tərəfə. Deməli, günahdiyə kimi ermənilər döyülürsək, odunla, armatörlərin kabelləri olur, içərisini çıxardır, üstüyə almışıq. Bu gün artıdan sonra da İlhama imkan verdilər ki, daha doğrusu İlham da demirdilər ona, ləqəbi var idi, Fizuli. Fizuli deyirdi. Sonra buna imkan verdilər ki, sən də baş. Səbəb də bu idi ki, biz vaxtında o verilən müddətdə verilən sahəni qarşıdan və duzdan təmizləyib qutara bilmiyor. Bu da başladı bizi döyməyə. Sonra eline bunun bir torba geçti. Ben bilmiyorum onu Ermeniler verdi yoksa özü götürdü haradansa diğer çünkü imkanımız yoktu bizim bakmalarda. Birincisi de vurdu bedeni ben ora bura. Birinci dövüyorlar ben değdi başımı sağ taraftan. Ben birazca da olsa kurşumu itirdim. Gözümün kabağı karanlık sağ müvazinatımı itirdim demeyi var. Ama ki yine özümü el aldım ki yıkılsam daha çok vermez. Yine lapatkana götürüp daha temizlemeye başladım. 1-15 dakikadan sonra ikinci zərbə dəydi mənə. Başımın harbası sol hissəsindən dəydi. Mən onda gördüm ki, nazik bir pəncəyə var eləyəndə gördüm qanla damır dəydi. Damdırıca da donur. İkinci, üçüncü elə vuranda mən buna bir yavaş çatdım ki, İlham bəsli, iki oğlan sana yığışdırdı. Bunlar mənə qoymadı, söyledi, təhqir elədi. Təkcə mən yox, orada işləyən uşaqlardı. Sənin yanında o Azərbaycanlıların başına oyun gətirəndə sən nə fikir eləyib? 67 yılına gəldim, onların şəkilini qazetdə gördüm. Qazetdə gördüm onların şəkilini. Mən atdım o adam, kamerada dedilər, niyə ağlayırsan? Dedim, mən də istəyirəm o uşaqların içində olum. O uşaqların arasında olum. Qoyurlar məni söysün, qoyurlar məni döysün. Ancaq mən də istəyirəm o uşaqların içində olum. İlham, o sənin özünə də aiddir ki, özünü də yaxşı bilirsən ki, orada sən və nə təsdiqləyərə də hərəkət edirdin qabı. Ne qədər təmizdir mi? Təkələdir mi? Səni yadırmazsa qorub gəldi, bizi gəlib içmişdin, yan çəkmişdin, kəndin özündə qalmışdın sən. Biz düşmüşdün yaşağa fermiyə. İçmişdün, çəkmişdün əşəmi, gəldi qor sənə sürdü, avtomatla döndü. Döndü avtomatla, sən bizi söndürdün, öründür, ana, bacı qoymadın, öndür sınıf alınır. Eləmişdin o hərəkəti, yalan deyilsin, demişdin. İlham Qurbanov, mən erməninin qarşısında sınmamışam, mənə nə deyiblər, onu eləmişəm. Buna görə mənə vətən xaini adı veriblər deyir. Mənim Mübariz müəllim, əsir düşməyimdə mənim heç bir yəni, günahım deyəndə ki, yəni, mən könüllü əsir düşməmişəm, nə başqa cürə mən bu vəziyyətdə əsir düşmüşəm. Erməninin qarşısında heç vaxt sınmamışam. Təhmin olmamışam, bu yekəxanalıq olar, çoxlar olur. Əsir erməni tutalım ki, erməni deyib bunu döyür, mən döymüşəm. Hə? Burada erməni mən güllə altında olmuşam. Deməli, mən bunu keyfimdən eləməmişəm ki. Cenevində bir qərar qəbul eləmişdi Cenevrə ki, əsirlikdə olan insanların statiyasından, cinayətindən sonra açılıb bıraxılsın. Çünki orada olanda onlar təzyiq altında eləyir, nə edirlərsə. O nə qədər çalışıb özünə bəraət qazandırmaq istəsə də, faktlar tamam fərqli nəticə çıxarmağı tələb eləyir. İlham Qurbanov özünü təmizə çıxarmaq əvəzinə vaxtında vətən uğrunda düşünmədən canını qurban verib, şəhid olan saysız-hesabsız gənclərimizdən ibrət dərsi götürsəydi, indi ömrünün sonuna kimi davam eləyəcək bu zavallı durumda olmazdı. Bu da vətənə xəyanətdə ittiham olunan keçmiş əsir, ömürlük məhkum İlham Qurbanovun
həbsxana hekayəsi. Rezonans göstərdi. Allah göstərməsin. Azərbaycanın ədliyyə sahəsində islahatlar uğurla davam eləyir. Dünyanın ən qabaqcıl ölkələrinin penitensiyar xidmətində olmayan aşkarlıq və şəffaflıq Azərbaycan həbsxanalarında. Həbsxana tarixində ilk dəfə məhkum həyatı olduğu kimi.